Aparıcı Mikayil Güləddin oğlu nağır itki öz verir. Prime time.az xəbər verir ki, onun anası dünyasını dəyişib. Bu barədə Mikayil öz sosial şəbəkə hesabında yazıb. Məkanın cənnət olsun ana. Qeyd edək ki, o bir müddət əvvəl anasının 8 ildən çoxdur yataq xəstəsi olduğunu açıqlamışdı. Ən son xəbərləri Prime Time azın YouTube kanalında izləyə, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.